Əziz izləyicilər, bu aralar yenə həmişə olduğu kimi əslində qrip infeksiyası var. Bax, o deyirsiniz ki, uşağım qripdir, bir aydır filan, amma hərarəti yoxdur, burnaxır. O qrip deyil, qrip budur. Yəni, yüksək hərarət, günlərlə davam edən yüksək hərarət, intoksikasiya əlamətləri, baş ağrısı, qusma, ishal da ola bilir, bədən ağrıları. Bax, bu qrip infeksiyasına aid olan əlamətlərdir. Qrip infeksiyası həmişə olub, bu ildə var. Sadəcə bir neçə il biz epidemik vəziyyətdə olduq, karantin şərtlərində olduq deyə insan arasında kontakt az oldu və qrip infeksiyası çox da yoluxdurmağa imkan tapmadı insanlara. Amma ondan öncə də hər il uşaqlar arasında da, böyüklər arasında da gördüyümüz qripin müxtəlif deməli, A qripi, B qripi formaları olubdur və çox ağır keçirən, hər dəfə ağırlaşması ilə qarşılaşsan uşaqlara da, böyüklərə də qripin peyvəndi, məsələ bundan ötürü edilib ki, bu ağırlaşmalar olmasın. Bu ağırlaşmalara təkrarlanan pnevmoniyalar, otitlər, bronxial asması olan uşaqların hər dəfə astmatik vəziyyətdə düşməsi, tutma vəziyyətinə düşməsi bunlara aiddir. Və demək odur ki, yəni panikaya düşmək lazım deyil. Uşaq niyə görə bu qədər vaxtdır qızdırır? Səbəb virusdur və qrip virusudur. Əksərən. Amma əlbəttə biz yenə də epidemiya dövrünü yaşamağa davam edirik. Yəni aramızda koronavirus infeksiyası da var. Ona görə də evdə ən azından böyükləri də qorumaq məqsədi ilə biz test də etməliyik. Əgər test də negativ çıxırsa, hə bu COVID-dir, amma negativdir deməyimiz də lazım deyil. Elə qrip virusu üzərində də dayana bilərik. Yeri gəlmişən qeyd edim ki, elə qrip üçün də yaxma verib influenza A-nın təsdiqini görə bilərik. Sadəcə bu biraz artıq maliyyətdir. Ona görə də ilk başda zaten istər COVID infeksiyası olsun, istər qrip infeksiyası olsun, uşaqlarda da yanaşma eynidir. Əsasən bu infeksiyalar, bütün virus infeksiyaların yanaşma eynidir. Birinci növbədə yoluxsa da yoluxmasa da qış aylarında uşaqlarınıza bol maye verməyi unutmayın. Bol maye bədəndən həmin toksinlər, virus toksinlərinin azalmasına kömək edir. İntoksikasiyanı azaldır. Nədir virusun toksini? Yəni virus müxtəlif toksinlər buraxır, yəni zəhərlər buraxır. Bu maddələr, bu zəhər tipində olan toksin adlandırdığımız maddələr sinir sisteminə də təsir edə bilir, ürəyə də təsir edə bilir və təsir edirməyə də bağırsaq sisteminə, ondan sonra və temperaturu birinci növbədə yüksəyə qaldırır bu toksin hesabına. Və toksin bədəndən azaldıqca, nə qədər ki o pik səviyyədədir, biz bütün bu əlamətlərin də pik həddini görürük. Məsələn, lap yüksək hərarət, 40-a qədər qalxan, güclü baş ağrıları, ürək bulanma, iştahsızlıq, halsızlıq və uşağın belə deyək, hətta huysuz olması. Amma temperatur düşdükcə, daha doğrusu intoksikasiya azaldıqca, həmin o toksinin miqdarı azaldıqca ki, buna da günlər lazımdır, artıq əlamətlər də zəifləyir, həmin intensivlikdə olmur və hərarətli vaxtlar arasındakı interval uzanır. Və bundan xəbər verir ki, uşaq sağalmağa doğru gedir. Amma bununla da yanaşı ola bilər ki, immunitet çox zəifləyib. Çünki virus, qrip infeksiyasının virusu immuniteti çox yoran bir virusdur. Və bu zaman leukositlərin sayı çox aşağı düşür. Bu o deməkdir ki, bədəndə bakteriyalar aktivləşə bilirlər. Bakteriyalar aktivləşəndə isə ikincili ağırlaşmalar görə bilir. Məsələn, qulaq tərəfdən, bronx tərəfdən, ağciyərlər tərəfdən. Hətta ensefalit belə ola bilir qripin ağırlaşması kimi, baş beynin iltihabı. Ona görə də biz əgər əlamətlərin yumuşalmağa doğru deyil, ağırlaşmağa doğru getdiyini görürüksə, yalnızca hərarət burada rol oynamır digər əlamətlərində, bu artıq bizə ağırlaşmadan xəbər verə bilər. Mütləq bir qan testləri, qanda iltihabı göstərən analizləri, seriaktiv zülal qan ümumi analizi heç olmasa yoxlanmalıdır, həkimə başvurulmalıdır, öz başına gedib rentgen müayinəsindən falan keçilməməlidir. Bundan sonra isə artıq ağırlaşmaların
müalicəsi üçün, məhz müalicəsi üçün antibiotik təyin edilir. Yəni antibiotik burada ağırlaşmanın profilaktikası üçün təyin edilmir. Yəni qızdırma, hərarət başlayan kimi, qrip infeksiyası başlayan kimi 3 günün bitməsini gözləmədən antibiotik təyinat olmaz. Çünki antibiotik virusa təsir etmir, amma eyni zamanda immunitetimizi zəiflədir. Ona görə də bizi bu virus qarşısında, yəni uşağımızı bu virus qarşısında biraz daha zəif edir. Buna görə də biz vaxtı gözləyəcəyik immunitetin özünün mübarizə aparmağını. Bol mayı verərkən uşağınıza həm də onun temperaturunun aşağı düşməyinə nail olacağıq bir neçə dərəcə və bir də temperaturu çox normaya qədər salmayacağıq. Belə dərman axtarışındasınız ki, elə bir dərman olsun ki, uşağın hərarəti 40-dırsa düşsün olsun 36-ya. Olmaz. Birinci, ona görə olmaz ki, yüksək hərarətdən tam normaya qədər enmə orqanizm üçün bir stresdir. Bu, yavaş-yavaş baş verməlidir. Ona görə də 38-ə, 38,5-a düşməyi daha məqsəd uyğundur. 8-lərdə də qala bilər. Və bu bir siqnaldır bizdə immunitet üçün. Yəni, hərarət bir siqnaldır ki, immunitet ayağa dursun və virusa mübarizə aparsın. Siz bilin ki, əgər bizim immunitetimiz virusa mübarizə apara bilməsə, biz dərhal bakteriyaların hücumuna da məruz qalarıq. Yəni, immunitetimiz lap düşər, mübarizə apara bilməz və bir yandan virus, bir yandan bakteriyalar və biz dərhal ağırlaşarıq. İnsan orqanizmi sağlam tutan onun immunitetidir. Ona görə də biz imkan verməliyik ki, immunitetimizə göndərilən siqnallar işləsin. Bu siqnallardan biri də hərarətdir. Biz hərarəti deməli, tam normaya endirməməliyik və bundan başqa hərarət zamanı bir neçə dərman istifadə etməyin hərarət düşürücü. Bir də suallar var, məsələn, bəzi preparatla bağlı. Tutaq ki, vibrokol hərarəti salırmı? Biz yüksək hərarətdə vibrokol təyin etməyəcəyik. Yüksək hərarətdə paracetamol tərkibli preparat təyin edəcəyik. Çünki yüksək hərarəti belə bir kimyəvi dərman sala bilər. Yaxud da ki, ibuprofen molekulası. Amma ibuprofenin yan təsirləri çoxdur. Onu uşaqlarda istifadə etmək məqsədə uyğun saymıram. Daha yaxşı olar ki, paracetamol tərkibli siroplar, şamlar yaxud tabletlərdən istifadə edəsiniz. Digər bir sual yaranır sizdə ki, həm şam, həm siropdan istifadə edinmi? Yəni, siz bir dərmanın iki formasından istifadə etməyəcəksiniz bir vaxtda. Bu, uşağı yüklənmək deməkdir. Çünki həm şamın, həm siropun tərkibində eyni bəlli bir miqdarda kimyəvi maddə var. Bununla biz onun qaraciyərini yüklüyürük. Mədə bağırsağına təsir edirik. Ümumiyyətlə, orqanizmində bir kimyəvi dərmanın artıqlığını törədirik. Amma vibrokolu bir homeopatik, həm də bitki tərkibli, hərarət düşürücü, rahatlatıcı bir şam olaraq daha körpə yaşlı uşaqlarda virus infeksiyalarını daha rahat keçirsin deyək ki, bu üzərində də tədqiqatlar mövcuddur. Biz bunu deyək ki, bir parasetamol tərkibli sirop yaxud şam ilə paralel istifadə edə bilərik xəstəlik olduğu günlərdə. Bu uşağın bədən ağrıları, baş ağrıları, halsızlıq kimi bir ümumi narahatlıqlarının da xəfifləməsinə səbəb olacaq, kömək edəcək. Və bol mayeni verərkən isə, əgər uşaqda qusma da varsa, necə edəcəyik, əgər uşaq qaytarsa, əlbəttə, vena daxili infuziyalar da mümkündür, amma bunu öz başına etməyəcəksiniz. Həkimlə bircə təyin olunacaq. Vena daxili infuziyalar isə, yenə də qeyd edim, immuniteti artırmaq üçün deyil, sadəcə bədəndə maye dövranı artırmaq, qanın reoloji sürətlərini yaxşılaşdırmaq, onun dövriyyəsinə kömək etmək, bununla da intoksikasiyanı azaltmaq bədəndən toksinlərin çıxmasına kömək etməkdir. Yüksək hərarət uşaqların üzərini bastırıb da tərlədək, tərlə bunun sağaldaq demək düzgün deyil. Düzdür, tər vasitəsilə toksinlər çıxır. Bu bir yaxşıdır. Amma bu, böyük adamlara daha çox uyğun sayıla bilər. Özləri özlərini kontrol edə bilirlər. Daha çox istiləndirsə üstünü açacaq, daha çox üşüdüsü üstünü örtəcək. Uşaqlarda biz bunu onların əvəzinə edə bilmərik. Ona görə də temperatur varsa, əgər uşaq həm də üşüdüb titrədirsə, biz onu bastırmayacaq. Sadəcə ilıq suda vanlı edə bilərik ki, damarlar genişlənsin. İlıq suda ısladılmış deməli, dəsmalla bədənini silmək lazım olacaq və bir damar genəldici nəsə verə bilərik. Məsələn, noşpa ki, damarlar genəlsin ki, bu ağ qızdırmadır. Yəni, damarlar daralır,
spazm verir, uşaq titrədir, üstdən baxsın uşaq ağ rəngdədir, soyuqdur əlləri. Amma temperatur, termometri qoyuruq ki, temperatur 39-dan yüksəkdir, 40-a yaxındır. Belə halda tədbirimiz damarların genişlənməsinə yönələn belə mülayim bir vasitələrdir, yəni ilıq prosedurlardır. Amma hərarəti düşürərkən də soyuq prosedurlara müraciət etməyəcək. Əgər hətta qırmızı qızdırmaçsa da, uşaq qıpqırmızıdır və görür ki, yanır bədəni, soyuq dəsmaldan istifadə etməyəcək, soyuq su islatılmış dəsmaldan. Çünki bu zaman biz damarları daraldarıq soyuğun təsirindən və temperaturun verilməsini əngəlləyərik. Biz temperaturdan qorxmamalıyıq. Temperatur müdafiə mexanizmidir. Əsas qorxacağımız immunitetin zəifləməsi fonunda baş verə biləcək ağırlaşmalar ola bilər. Amma qripdə, qrip infeksiyasında düzgün biz davransaq, düzgün vaxtında hər bir şey yerinə yetirsək, bu zaman immunitet də normal fəaliyyət göstərirsə, 5-6 gün ərzində sağalma baş verir. Sağaldıqdan sonra isə astenik vəziyyət davam edə bilər. Uşaqda yaxın bir həftə 10 gün ərzində iştahsızlıq, huysuzluq, əsəbilik, yuxusuzluq, qıcıqlı olmaq kimi belə bir əlamətlər ola bilər. Bu da virusun toksinin neurotoksik, yəni sinir sisteminə təsiri ilə bağlıdır. Buna görə dərhal nəsə vermək mümkün deyil. Çox valideynə vitamin komplekslərindən ötürü müraciət edirlər, amma bu zaman vitamin kompleksi seçim preparatı deyil. Ümumiyyətlə, burada biz zamana buraxırıq. Az-az yavaş-yavaş uşaq qidalansın, sadəcə keyfiyyətli qidalansın ki, özünü tez bərpa eləsin və bizim qrip zamanı, qrip infeksiyası zamanı verə biləcəyimiz preparatlardan vitamin C-dir və probiotiklərdir. Yəni, bunları istifadə edə bilərik. Əgər uşaq vitamin D alanda yaşındadırsa, bu zaman biz körpə yaşlı uşaqlarda, məsələn 2 yaşına qədər ki vitamin D-ni veririk, xəstələmə dönəmində vitamin D-sinin dozasını qaldıra bilərik, çünki vitamin D limfatitlərin immunaktivliyini yüksəldir. Eyni zamanda da vitamin C-dən istifadə edə bilər. Amma vitamin C-nin də az miqdarda dozasının istifadəsi, belə deyək, artıq bir anlama gəlmir. Elə suda həll olan vitamindir, həm də içən kimi böyrəklərin, sidiklərin tez çıxır, böyrəklərin süzülür, gedir. Biraz daha yuxarı doza lazımdır. Məsələn, deyək ki, 4-5 yaşlı uşaqlar üçün gündəlik 500-600 mg vitamin C istifadə edə bilərlər. Məsələn, bildiyimiz 1000 mg-lıq fışıldayan vitamin C tabletlərinin yarısını biz 4-5 yaşlı uşaq istifadə edə bilərik. Yaxşı olar ki, bir porsiya bir dəfə istifadə edilməsin, suda həll olunsun. Amma suda həll etdiyimizi çox saxlamayacağıq, çünki havanın təsirindən belə vitamin C parçalanır və effekti sala gəlir. Belə, özünüzə və uşağınıza yaxşı baxın. Sağlıqlı günlər arzusu ilə.